Assalomu alaykum, hurmatli obunachilarimiz, bizning kuzatuvga o'tirgan do'stlar. Bugun sizlarga reklama qilib o'tadigan mashinamiz Hon. Mashinamiz 1800 adang kubli. 1800 kubli, 12 ming sat ishlagan. Mashina 12 ming satda ham bu mashina o'sha ish emasdan zo'r. Holati hamma narsasi ideal holatda. Sizlarga bir ko'rsatib beramiz. Ideal holatda. Motorlar hamma narsasi polni remont bo'lgan, balonlar ham chotki. Короче, non topar mashin. Əsr triple top arasında. Maşınımızın baxası 220 milyon som. İndi igələrin nomilini az pəstə qaldıramız. İgələri bilən bağlanıb, pulunu gəlişib, neçə soma bərədi, neçə soma qoyadı, özləri gəlişə verəsilə. Barter variantı, məsələn, maşınam az qına barter qılsa boladı kəllə, az qına durara, həməsini özləri igələri bilən gətəşəcəcə boladı maşınımızdır. Narxı 220 milyon som pulay tılturdu. Maşınımız Xarazın vələti Qoşköpür tumanının ortaya qıslağında Cələşkan. Şurada tuttu maşınımız. İgiləri bilən gəlişib alarsızda boladı. Motorlar remont boğan. İçinin sas denəsə mən meri çotki xalətdə maşınımız. İçləri həm zakon deyil. Həm mənə səs kak bolacı işlə tuttu. Əsən igilərin nominlərini kaldıramız. Beyim alalı üzəri telefonlaşıb alarsızda boladı. Başqa malumatlanı. Ağa telefonla mezat verin. Şip. Bu oldu. İgilerini çürümüz, telefonla beni kaldıramız, telefon kırıp bağlanırız da. Rahmet.